Azərbaycanda növbədən kənar prezident seçkiləri başlayacaq. Sizcə bu qərarın verilməsində səbəb nədir? Təbii ki, bu qərarla bağlı cəmiyyətdə geniş müzakirələr var və müxtəlif istiqamətdən müxtəlif fikirlər səslənməkdədir. Bu qərarın tək bir səbəbi olduğu ilə bağlı fikir demək çox çətindir. Burada bir sıra səbəblər toplusu var. Xüsusilə bu səbəblər toplusunu analiz edərkən, sosial-iqtisadi vəziyyətdən tutmuş ölkə daxilindəki, hakimiyyətin beynəlxalq imicində yaranmış problemlər, o cümlədən Rusiyada keçirilən seçkilər və ölkə müxalifətinin seçki proseslərində iştirakı ilə bağlı müəyyən əngəllərin yaradılması kimi istəklər var. Amma bununla yanaşı ola bilsin ki, məsələ ilə bağlı elə bir force major situasiya var ki, hakimiyyət daxilində, hakimiyyətin özünün yanaşması ilə bağlı bu qənaətə gəlmək mümkündür ki, elə bir force major situasiya var ki, bu hakimiyyəti tələsdirir. Hakimiyyəti belə bir addım atmağa vadar edir. Bəzi siyasi dairələrdə hələ də bu cür fikirlər var ki, Mehriban Əliyevə prezident seçkilərinə qoşulacaq, öz namizədliyini verəcək. Sizcə bundan sonra belə bir hal yaşana bilərmi? Doğrusu, hakimiyyətin İlham Əliyevlə davam edəcəyi ilə bağlı məsələlər bizim tərəfimizdən proqnozlaşdırılırdı. Çünki hakimiyyət öz namizədi dəyişməsi üçün daxilində elə də bir zərurət yaranmamışdı. Amma bu fikir də istisna deyil. Təbii ki, həm regionda gedən proseslər, həm ölkə daxilindəki proseslər bu və digər şəkildə hakimiyyətin dəyişməsinin zəruridir. Hakimiyyət elə bir addımlar atmaq məcburiyyətindədir ki, bu addımları biz bugün namizəd dəyişikliyi kimi də ifadə edə bilərik, ya hansısa bir böyük struktur islahatları adı altında bu dəyişikliklərə getmək məcburiyyəti yaranıbdır. O baxımdan mən güman etmirəm ki, namizəd məsələlərində hər hansısa bir hakimiyyətin qayğıları var, amma hər halda istənilən an, istənilən addım ata bilərlər. Burada bildiyiniz kimi 2016-cı ilin referendumundan sonra hakimiyyətin özünün artıq ovqatına bağlıdır verəcəyi qərarlar. Onun birbaşa marağına bağlı qərarlardır. Əgər onun marağı imkan verəcəksə, onun marağı tələb edəcəksə ki, hakimiyyət namizədi dəyişsin, təbii ki, dəyişəcək. Yox, əgər marağına cavab vermirsə, dəyişməyəcək. İndiki halda hesab edirəm ki, İlham Əliyevin özü ilə davam etmək iradəsi daha aydın görünür. Əsas müxalifət partiyaları demək olar ki, seçki ilə bağlı qərarını verdi, eyni zamanda dinç aksiyalarla bağlı açıqlamalar verdi. Sizcə bu qərar nədir, doğrudur? Burada müxalifətin yanaşması ilə bağlı konkret iki mövqe var təbii ki. Biri seçkilərdə iştirak, biri isə seçkilərin boykot edilməsidir. Seçkilərdə iştirak edənlərin argumenti şəxsən mənim üçün elə də inandırıcı gəlmir. Çünki seçki prosesində iştirak edərək nə qalib gəlmək mümkün deyil, nə hakimiyyətin, siyasətin ifşa edəcək bir müstəvi olmayacaq. Çünki seçki müddəti də kifayət qədər daraldılıbdır, çox az bir müddət saxlanılıbdır. Faktik olaraq cəmiyyətin demokratikləşməsində də seçkidə iştirakın hansısa bir müsbət təsir ola biləcəyi ilə bağlı mənim inamım yoxdur. O cümlədən boykotla bağlı da durum kifayət qədər mürəkkəbdir. Çünki seçkini boykot edib hansısa siyasi hüquqi nəticə almaq mümkün deyil. Ölkədə bildiyiniz kimi nisbi səs çoxluqlu majoritar seçki sistemi var. Bu sistemə görə hətta 1% seçici belə səs vermə prosesində iştirak etsə, seçki baş tutmuş hesab edilir. Əgər böyük bir siyasi dalga yoxdursa, o zaman heç siyasi nəticə doğurması da çətin olacaqdır. Təbii ki, bu mənim subyektiv baxışlarımdır. Mən hesab edirəm ki, seçkidə namizəd kimi iştirak etmək doğru yanaşma deyil. Ciddi müxalifət qüvvələri seçkidə namizəd kimi iştirak etməməlidir. Seçkini boykot edən tərəflər isə seçicini seçki məntəqəsinə getməməklə bağlı çağırış etməsi məncə doğru deyil. Bu taktikalarda müəyyən qədər bir ortaq mövqe olmalıdır. Bu mövqe bundan ibarət olmalıdır ki, ciddi şəxslər namizəd kimi seçkini boykot etsin. Yəni, biz namizəd olmuruq, biz namizədliyimizi rəvz olmuruq, çünki faktiki seçki yoxdur. Seçiciləri seçki məntəqəsinə gəlməkdən çəkindirmək əvəzinə, seçicilərin seçki günü və həmin seçki prosesi ilə bağlı fərqli cür təlimatlandırılmasına məncə ehtiyac var. Seçici o məntəqəyə gəlib, oradakı o prosesi özü gözü ilə görsə, özü yaşasa, məncə daha məqsədə uyğun olar. Bu baxımdan hesab edirəm ki, müxalifətin indiki etapda ortaya qoyduğu məsələlər müsbət olsa da
müəyyən qədər yarımçıqdır. Müəyyən qədər bu siyasi proseslərin gələcək dinamikasını proqnozlaşdırmaq baxımından müəyyən çətinliklər yaradır. Qarşıdakı aylarda bu dinç aksiyalar sizə ölkənin ictimai siyasi həyatında ciddi bir dəyişikliklər edə biləcəyini? Təbii ki, müxalifətin aksiyaları cəmiyyətin böyük bir kəsimi, fəal kəsimi tərəfindən izlənilir. Amma siyasi nəticə doğurması üçün, böyük siyasi nəticəsi doğurması üçün bu yetərli deyil. Cəmiyyətin özünün hazırlığı, siyasi proseslərə baxışı bu müəyyən bir zaman tələb edir, müəyyən bir hazırlıq tələb edir. Burada müxalifəti qınamaq olmaz. Təbii ki, hakimiyyətin bu qanunsuzluqlarına müqaviməti onsuz da müxalifətin fəal kəsimi əsas hissəsi daim təşkil edir. Amma bu siyasi nəticə doğurması üçün mütləq cəmiyyətin özünün yanaşması, cəmiyyətin özünün proseslərə baxışı dəyişməlidir. Təkcə biz müxalifətin ümidinə əgər bunu qoysaq və ya elə onların vəzifəsi hesab etsək, o zaman təbii ki, nəticə gözləməyəcəyik.